Mən dəfələrlə demişəm, kitab oxumaq lazımdır. Hər dəfə də deyirəm, mənim kitabımı oxumuyuz, amma kitab oxuyuz. Bizim gələcəyimiz, bizim inkişafımız, bizim siyasətimiz, bizim iqtisadımız, bizim ordumuz, bizim gələcək bütün məsələlərimiz bundan asılı, bunu ilə bağlıdır. Uşaqlarımız kitab oxuyanda biz inkişaf eləyə bilərik. Uşaqlarımız kitab oxumayanda biz inkişaf eləyə bilmərik. 21-ci əsrdə bizim uşaqlarımız kitab oxuyub, internet bilməlidir, xarici dillər öyrənməlidir. Və mən inanıram ki, biz buna hamısına nail olacaq və bizim millətimiz 21-ci əsrdə inkişaf edəcək.